Regionda sabitliyin olması Amerikanın marağındadır. İmzalanacaq sülh razılaşması uzun illərdir davam edən münaqişəyə tamamilə son qoyacaq. Eyni zamanda Azərbaycanın və Cənubi Qafqazın dünya miqyasında oynadığı rolu dəyişəcək. APA-nın xəbərinə görə bu, Amerika Prezidenti Joe Bidenin Bakı Enerji Həftəsi çərçivəsində 29-cu Beynəlxalq Xəzər Neft və Qaz Sərgisi və 12-ci Xəzər Beynəlxalq Energetika və Yaşıl Enerji Sərgisinin Caspian Power açılış mərasimində oxunan məktubunda əksini tapıb. Biden bildirib ki, Amerika bu istiqamətdəki səy və ambisiyaları dəstəkləyir. Müxtəlif prinsiplər üzrə əldə olunan razılaşmalarla həmfikir olduğunu ifadə edir. Mən növbəti aylarda da əlaqələrin daha da dərinləşməsi istiqamətində atılacaq bütün addımlara dəstəyimi ifadə etmək istəyirəm. Uğurla keçəcək Bakı Enerji Həftəsinin iştirakçılarına xoş arzularımı çatdırıram, Amerika prezidenti qeyd edib.